Müğənni Kəbrəm Tovuzlu Aysel Əlizadədən danışıb. Biqaz xəbər verir ki, müğənni bildirib ki, Aysel ilə onun həyatında heç bir bənzərlik yoxdur. Aysel xanımı mən müdafiə etmədim, sadəcə düzünü dedim. Günah ən birinci kişidədir, sonra onun xanımında. Bir ailə başçısının sözü kişi kimi keçmirsə, o kişi deyil. Kişi ailəsini əldə tutmağı bacarmalıdır. Mənim həyatımda buna bənzər heç nə yoxdur. Mənim yoldaşım əsl kişidir, sözünü deyən ailə başçısıdır. İnsanlar səhv salmasınlar, deyə bildirib.